Siz ilk dəfə demək 17 yaşında evlənmişsiniz. Sevərək evlənmədiniz də təbii ki. Sevərlərdən evlənməmişsiniz. Yəni belə deyim, ayrılmazdım ki. Hə, zorla sizi evləndiriblər. Bəli, bəli. O da sizin bir cavanlıq xətanız olub. Hadisələr elə baş verib ki, artıq ailə üzvlərinin başqa yolu qoyub. Əcəb yaxşıdır. Evlənirsən sonra deyirsən ki, cavanlıq xətam idi. Demə. 17 yaşında bir gənc ailə qurursa, burada məcburi evlilik ola bilməz. Ola bilər. Olur, niyə valideynlər? Başa düşməyiniz. 18 yaşından sonra... 17 yaşında bir bəy, bir qızla... Öz istəyib. Gücünə. Onu demək istəyirəm də. Özü də deyir, özü istəyir. Gücünə. Sən, artıq sənə başqa yolun yoxdur. Bunu almalısan. İstəməsə valideynə ya qonşu olur, ya bir yerdə olur. O məsələdən daha çox irəli gedib. Hadisələr daha irəli gedib. Buna deyiblər ki, sən artıq başqa yolun yoxdur. Sən bu məsələni həyata keçirmirsən, indi zəhmət çək, bu qızı al. Bu da demək, həmin qızla məcburiyyət qarşısında evlənib. İndi mən deyirəm ki... Bu Elman bəy özü məlumat verib də onu. Bəli. Niyə? Məcburiyyət evlənib. Niyə 30-20 il sonra bu məlumatı verəsiniz ki? İnsan xanımı haqqında siz ona... Amma biz soruşunu o da cavab verir də yazıq. Yox, Elgiz, o da mən doğru bir... Başqa səbəb deyə bilərdim. Amma məhz o səbəbi deməməliyik. Bunu afədə danışıb. Əslində... Bəyin etdiyi etiraflar o xanımını pisləmir, özünü məcbur almışam deyir, da bundan artıq, nə bilim, mən qəbul edəmək. Zülfə xanım, olanlar danışır. Olanlar danışır. Bizim bəyəm həyatımızda hiç səhvimiz olmuyor. Hamının həyatında, anar, səhvin olmuyor sən həyatda. Cavanlıq olduğunda səhv edir. Hamının həyatında səhv edir. Valla mənim həyatda öyle səhv edir. Adam da deyir ki, mən bunu vurup öldürəcəksiniz. Öldürməklə deyir ki. Hiç daxili var. Adamı da, mən yanılası məqam hələlik görmürəm. Həyat belədir. Mən elə insanı şəxsən qəbul eləmərəm. Gəlib yoldaş haqqında müəyyən faktları burada aşısa. Biz soruşmuşuq, üstünə getmişik, o da danışım ki, budur. Başqa səbəb də deyə bilərdi də. Yaxşı, mən bir başqa... Yalandan danışdır. Adam gələrdi, başqa bir səbəb deyərdi və sonra da götürərdilər, kimsə zəng eləyərdi. Adam olardı yalancı, ona da itham eləyəcəkdik ki, yox, bir dəqiqə, sən niyə həqiqət danışmamsan, yalancısan. Yaxşı, onun dedikləri 100% deməli, həqiqətən də hadisə elə olub, elə də ailə olub. Onu bilmirik, onu bilmirik, biz qarşı tərəfdə itham eləmirik. 95-ci ildə toy deyiləmişəm, dekabrın 31-i toyum olub. Toy da olubdur. Olan həqiqəti etiraf edib demək, özü bir doğrudur. Həqiqətən də, bəli, mən də çox sevirəm ki, olan, bəli, sabah onlar onsuz da demərsiz, Elgiz mən düz deyir. Bəri başdan deyin ki, hamı bilsin və xanım sakit insanın demək ki, məsələ, onun insanı kim qəlmək? Onun dili diyanmayacaq. Əvvəl-axır afədə deyiləcəkdir ki, budur, budur, budur. O da bu başdan olan hadisəni öz izah eləyir, etiraf eləyir. Məsələn, 17 yaşında aldınız bu qızı, evləndiniz, uşaq neçə yaşında oldu? Siz artıq əski, sizin neçə yaşınız var idi onda? Yaxın tüm mikrofon. Yaşı xanımdan böyüyəm. 18 yaşınız idi, 17 yaşınız. Onda mən sizə bir dənə sualım, onda rəsmi nikaha daxil olmaq. Yox, onda yaşımız çatmırdı. Sonra getdim, gəldim əskəri, anamla yola getmədə. Elə oldu ki, elə... O gündən də çıxdım, gəldim Bakıya, Bakının küçələrindəyim. Bir evim var burada, oğlumu da getirmişdim yanıma, elə anasına. Ondan olam oğlunuzu? Bəli, elə anasına yanıma getirdim, mecbur oldum bunu 20 yaşına qədər saxladım, böyüttüm. Anasından birlikdə? Bəli, toyunu elədim, mərkəzinin işinə məşğul. Oğlunuzu da tez evləndirmişsiniz? Yəni rəsmi nikaha daxil olmamışsınız? Yox. Yəni əgər bu günlərimi evlənəsə olsanız, birinci nikah olacaqsınız. Yox, onu göstərməyin. Xaricə gedirsiniz, Zülfə xan bilet alın. Buyurun. İnanın. Üzr istəyəm, buyurun doktor. Siz bax xanımızın haqqında danışırsınız. Bunu evlənib boşanandan sonra da subay yazdırmaq olur. O problem deyil. 45 ildə subay. 45 ildə subaysan. Allah şəhvə. Siz xanımınız haqqında danışırsınız, bizi anamla yola getmədi. Baxın, el-elə qarışar, ev-evə qarışmaz. Ola bilsin, cavan olub, uşaq olub. 16 yaşında sizə ərə gəlmiş xanım qeyri-rəsmi nigahda. Ola bilsin, uşaqdır. Ananız böyüklük edərdi və bu kəlməni heç olmasa istifadə etməyin. Heç olmasa o kəlməni istifadə etməyin. 25 yaşına qədər ağlı gəlmədi başına. Baxın, yenə deyirəm, yadınıza salıram. El-elə qarışar, ev-evə qarışmaz.